Xəbər verdiyimiz kimi iyunun 1-dən etibarən Lider TV fəaliyyətini dayandırır. Prime Time az xəbər verir ki, telekanalın əməkdaşları bugün Lider TV-nin binasına toplaşıblar. Onlar arasında kanalın sabit əməkdaşları da olub. Bu kanaldan yolu keçənlər son gündə bir araya gələrək Lider TV ilə vidalaşıblar. Qeyd edək ki, Lider TV və Radio Azərbaycan MMC-nin müflisləşməsini məhkəmənin qanunu qüvvəyə minmiş qətnaməsi ilə təsdiq olunduğunu nəzərə alaraq, Milli Televiziya və Radio Şurası Lider TV və Radio Azərbaycan MMC-nin televiziya və radio yayımının 1 iyun 2021-ci il saat 00:00-dan etibarən dayandırılması barədə qərar qəbul edib. Toplaşıblar. Hər kəs tamaşaçılarla sağollaşmaq istəyir. Vasif müəllimə də sizin icazənizlə, tamaşaçılarımızın icazəsi ilə necə deyirlər? Biz hər zaman bizim bir devizimiz olur. Biz demirik biz sizinləyik. Tamaşaçılar onu demiş. Bəli, biz demirik bizimlə qalın. Biz sizinləyik. Son xəbərləri Prime Time Az'ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.